Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahın qərar və tövsiyələrini rəhbər tutaraq, Dövlət Miqrasiya Xidmətinin Bakı, Gəncə və Lənkəran regional miqrasiya idarələrinin fəaliyyəti 5 iyun saat 14:00-dan 8 iyun saat 9:00-a kimi məhdudlaşdırılır. Dövlət Miqrasiya Xidmətindən bildiriblər ki, göstərilən müddətdə müraciətlər yalnız elektron qaydada Dövlət Miqrasiya Xidmətinin rəsmi internet saytı və yaxud MIQAZ mobil tətbiqi üzərindən qəbul olunacaq. Vətəndaşlar onları maraqlandıran sualları xidmətin rəsmi internet saytındakı onlayn bələdçi vasitəsilə ünvanlaya bilərlər.